Ayın 25-də Ukraynada növbədənkənar prezident seçkisi keçirilir. Azərbaycanda yaşayan Ukrayna vətəndaşları da səsvermədə iştirak edir. Bunun üçün Ukraynanın Azərbaycandakı səfirliyində seçki məntəqəsi yaradılıb. Gözləyirik ki, yeni hakimiyyət ölkədə baş verən hadisələrə daha məsuliyyətli yanaşacaq və xalqın rifahı üçün əlindən gələni edəcək. Biz ona görə bura gəlmişik ki, ölkəmizdə baş verən hadisələrə təsir edə bilək və hər şeyi yaxşılığa doğru dəyişək. Сейчас наконец страна получит легитимного президента. Ölkə nəhayət ki, legitim prezidentini qazanacaq. Biz Ukraynada baş verə biləcək dəyişiklikləri onunla bağlayırıq. Yeni prezidentin seçilməyi ilə xalqın maydandakı arzuları nəhayət həyata keçəcək. Ən əsası da odur ki, bizim oponentlər bundan sonra deyə bilməyəcəklər ki, bizim ölkəmizdə qeyri-legitim hakimiyyət var. Təbii ki, Cənub-Şərqi Ukraynanın qaldırdığı bütün məsələlər də nəzərə alınmalıdır. Bu məsələlərə baxılmalıdır. Amma Ukrayna vahid olmalıdır. Hesab edirəm ki, bütün Ukraynalıların bu cür ümumi fikri var. Такое общее мнение. Я считаю всех украинцев. Məntəqə seçki komissiyasının sədri İlqar Həsənov Azadlı radiosuna bildirib ki, Azərbaycanda yaşayan 248 Ukrayna vətəndaşının seçici siyahısında adı var. Seçkilər demokratik prinsip əsasında aparılır, şəffaf aparılır. Ona görə ümidvaram ki, bu seçkilər heç bir maneəsiz keçəcək. Və nəhayət, Ukrayna xalqı istədiyi namizədi özlərini seçəcəklər. Günün birinci yarısında olan məlumata görə səsvermədə 42 nəfər iştirak edib. Səsvermə Bakı vaxtı ilə axşam 8-də başa çatacaq. Ukraynanın yeni prezident postu uğrunda 18 namizəd yarışır. Sorğular göstərir ki, iş adamı Petro Poroshenko namizədlər arasında liderdir. O, Yuliya Timoshenkoya əsas rəqib hesab olunur. Ölkənin şərqində isə silahlı toqquşmalar davam edir. Ukraynanın əvvəlki prezidenti Viktor Yanukovic bu ilin martında Maydan hərəkatı zamanı hakimiyyətdən devrilib.